Ağcabədidə məskunlaşan Laçın sakinləri doğma rayonlarının işğaldan azad olunmasını, qələbə sevincini qeyd edib. 28 illik vətən həsrətlərinə son qoyulan Laçınlıların sevinci yerə göyə sığmır. Onlar qələbənin qazanılmasında iştirak edən hər bir vətən oğluna, Ali Baş Komandana minnətdarlıqlarını ifadə edib. Bu sevinci biz 28 ilin yuxularında gördüyümüz yuxular bugün Çin olub. Bu yuxuları bizə Çin olmağında səbəbkar. Ali Baş Komandanımız onun ətrafında birləşən sıx xalq və milli ordumuzdur. Bu üçlük dəmir yumruq kimi birləşib düşmənin başına yendi və bugünkü qələbəmizi təmin elədi. Laçının füsunkar təbiəti, doğma yurtlarımız bizə qayıtdı. Və buna görə biz Ali Baş Komandanımıza, müzəffər ordumuza öz minnətdarlığımızı bildiririk, təşəkkür edirik. Əsgər anasıyam, mən bugün bütün Azərbaycan xalqını təbrik edirəm. Bütün Laçınları təbrik edirəm. Ali Baş Komandanımız İlham Əliyevi öz minnətdarlığımı bildirirəm ki, bizi 30 illik həsrətimizə qovuşdurdu. Allah əsgərlərimizin canını sağ eləsin, Ali Baş Komandamızın canını sağ eləsin ki, bu sevinci bütün Laçın, Kəlbəcər, Şuşa, Zəngilan, bütün Füzuliyə yaşatdı da bu insanlara bu sevinci. Çox şükür ki, torpaqlarımız azad oldu. Prezidentimizə də minnətdarımızı bildiririk. Ordumuz sağ olsun. Yaşasın Azərbaycan. Allah ölən şəhidlərimizin də valideynlərinə səbir versin. Laçını xəyallarında görən gənclər və uşaqlar isə artıq doğma yurdla bağlı planlar qurur. Gözəl təbiəti ilə tanınan Laçına tezliklə qovuşmağı arzuluyurlar. Mən çox sevinirəm ki, Laçın alındı. Mən Laçında yaşayacağım və Laçının məktəbinə gedəcəyəm. Allah cənab Ali Baş Komandanımızı qorusun. Mən müzəffər ordumuza təşəkkür edirəm ki, onlar bütün torpaqlarımızı erməni işğalından azad etdilər. Mən çox indi çox şadam. Allah şəhidlərimizə rəhmət eləsin. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Bugün biz illər əvvəl fərqli yaşlarımızda ayrıldığımız, məsələn mənim 5 yaşımda ayrıldığım torpağımıza, evimizə, elimizə, obamıza qayıdacağıq. Məncə bizim həyatımızda bundan gözəl gün ola bilməzdi. Mən çox təşəkkür edirəm, mən ordumuza təşəkkür edirəm, mən vətən üçün canından keçən, düşünmədən canını, qanını verən oğullarımıza təşəkkür edirəm. Mən onların ruhu qarşısında baş əyirəm. Zəfər gününü hərbçilərimizlə birgə kiçikdən böyüyə həmrəyliklə qeyd edən Laçınlılar atlarla, avtomobillərlə yürüşə çıxaraq bu tarixi anları yaddaşlara yazıb.